Hoş gördük Barış. Hoş gördük. Seni firmaya gelmezden evvel mən görmüşdüm, mən səninlə danışmışdım və ona görə də daha da belə deyək də yaxından səni tanıyıram. Gitarada ifa edirsən, dərs də deyirsən, amma sizin bir qrupunuz da vardı. Bəli, vardı. Nə idi qrupun adı? 559. Türkiyə qrupudur. Xeyr, Azərbaycan. Azərbaycan. Bəli. Bəs həm mühəndissən, sonra əlindən bir çox iş gəlir, təmir işlərini görürsən, gitaracısan. Sənə ən yaxın olan nədir? Təbii ki, musiqi. Ondan sonra tərcümə, sinxron tərcümə. Hansı dillərdə tərcümə edirsən? İngiliz, Rus, Türkçə, zaten ikisi eyni. Bir də Alman dili vardı, o da artıq çökməyə başladı. Çünki danışacaq heç kəs yoxdur artıq. İngiliscə danışacaq insanlar var? Bəli, var. Onda gəl, üç dildə də belə deyək, müəyyən bir şeyi səndən eşidək. Hı-hı. Tərcümə elə və onu səsləndir. Fermaya düşmək istəyirsinizsə, bizim telefon nömrələrimizə zəng vurun və gəlin, bura ər meydanıdır, burada qazanc da var, gəlin özünüzü göstərin. Belə bir mətni. Siz özünüz deyin, hansı dildən başlasam? Azərbaycanca mən dedim, indi türkcə, ingiliscə və rusca. Əgər firma programına katılmak istiyorsanız, bizim telefon numaralarımızı arayın və burası sizləri bekliyor. If you want to join to this program, please call to our number and we are waiting you. Если вы хотите участвовать в нашей программе, пожалуйста, позвоните на наш номер, и мы вас ждем. Demək, ən azından çulubu sudan çıxarda bilərsən. Yəni, bu, başqa bir ölkəyə düşsən, həm işlək dil, ingilis dili olan və rus dili olan ölkələrə düşsən, yaxşı baş çıxarda bilərsən. Bu, Ukraynadakı qızla necə tanış olmuşsan? O da internet üzərində, sosial şəbəkədə. Facebookdan? Xeyr. Saytında. Bəli. Neçə yaşı var? Məndən 4 yaş böyük. Böyük. Yaş fərqi səni... Qətiyyən. Amma bir şey var məndə ki, hər zaman özümdən daha böyük xanımlara önəm verirəm. Çünki yaşı az olunca xasiyyət tutuşmur. Özün daha ağır insansan yəqin. Var. Sən ana ilə böyümüsən. Hı-hı. Bəlkə də ondandır. Xeyr, sanmaram. Çünki atanı itirəndə artıq mən 17-18 yaşındaydım. Yəni, yetkinlik yaşındaydım. Amma belə bir şey deyim, bəlkə bilmirəm bu sualın cavabını necə verəcəm, amma hər zaman belə olub. Bəs bu müddət ərzində ki, siz il yarımdır da, hansı ünsiyyətiniz var. Heç bir fürsət olmadı ki, o gəlsin, sən gedəsən. Xeyr, aşığına qalsa təsliyə düşdü hər şey. Çünki biz tanış olanda, yəni mən işdən daha yeni ayrılmışdım, düşündüm ki, başqa bir iş taparam, mən özüm gedərəm. Amma olmadı. İş uzadı. O özü işləyir. Bəli. Amma gələ bilmir. Gələ bilər, sadəcə mən istəmirəm. Niyə? Çünki nə də olsa onun öz cibindən, yəni masraf eləyib buraya gəlməsi, mən biraz qəbul eləməzdim. Şəxsən öz karakterimə uyğun. İndi artıq il yarımdır bərabərsiz, yəni bir yerdəsiz. Evlilik, sən dedin ki, hər şey, bütün sevgililərin arzusu odur da, mən də onu istəyərəm. Belə yəni şəxsi ünsiyyətiniz olmadan evlənə bilərsinizmi? Həmən gəlsin və evlilik baş versin. Məncə hə, nə üçün? Çünki siz orada məndən sonra bir söz daha işlətdiniz ki, məsələ, çox şey görməmiş ola bilər. Amma mən, yəni, bunca zaman bu insanlar həm savaşları da oldu. Yəni, söz çəp gəlməsi oldu. Yəni, normal həyatda, real həyatda nə olacaqsa hamısı oldu. Tək-bir-tək birbirimizi həyatda görəmədik. Azərbaycanca da danışır. Şey, türkcə öyrətmişdim ona. Zətən o da uyğundur. Məsələn, hansı söz oxşar olsa və ya fərq olsa, mən söylürəm ki, məsələn, bu söz Azərbaycan dilində belə deyiləcək. Fermaya gəldiyini bilir. Bəli. İzləyir səni. Orasını deyə bilmərəm. YouTube-dan izləyə bilər, ən azından YouTube-dan. Qısqanıb səni, deyirsən. O başındaydı. Başında əvvəldə. Bəli, qısqancılıq falan ucubatının yəni dalaşmışdıq. Bəs indi o səndən o qədər mi arxayındır? Sənə heç ürəyindən keçməyib burada hansısa bir real bir xanımla ünsiyyətin olsun? Mən belə deyərəm, təbii ki, şəxsi fikrimdir. Məsələ, xanımlarda belə bir şey var. Qısqancılıq sadəcə, belə deyim, emosiyadır. Amma normalda bəlkə də gerçəkdən bir sevdiyi bir insansa, o, bəlkə də beyninin dərinliklərində anlayır ki, mən buna güvənirəm, bu hərəkətə eləməz. Mən sadəcə belə düşünürəm. O yüzdən düşünürəm ki, ən azından emosiyalar falan qapalısa da yenə də işdən rahatdır.
Çünkü indiyene kadar ben onu kıskandıracak öyle bir hareket edememişim. Yani öyle bir arzun olmuyor ki hayatında burada ciddi, yani normal bir insan, real insan olsun, dokunabileceğin insan olsun. Yok yani, bir insana söz verdiysen artık o sözün arkasında durmak zorundasın. Ve sen kıskanırsan? Hayır, katiyen. Hiç o hissin yoktu senin. Büyük danışmayayım, belki de olar ne zamansa ama hal-hazırda yok. Çünkü ben böyle düşünüyorum öz payıma ki, eğer ben bir insanla berabersem, demek ki ona güvendiğimden dolayı beraberim. Güvenmediğin bir insana ya dost olarsan ya yoldaş olarsan. Yani sırf bir insanın münasebet varsa demek ki bu başkalarının daha farklıdır. Firmadan kazandığın pulu ne yiyeceksin? Doğrusu ne, bu cevap biraz şablon çıkar. Açıkçası ben pul barizinde düşünmemişim. Ama kazanacaksın. İstenilen halde burada pul kazanacaksın. Yani çok seyflerin olmasa, keskin şekilde narazılık yaratmasan tabii ki sen kazancın olacak. Ne yiyeceksin onu? O sualınızın cevabını indi veririm. Çünkü hiç düşünmedim yani. Ola bizim biraz saçma falan da çıkar. Doğrusu ben yani bu uzun zaman işsiz kaldım. Oysa ben bir aydan fazla işsiz kalabilmezdim. Düşünürüm ki herhalde özüme bir iş kurarım. Bes Ukrayna'ya gidip kızı görmeye? Herhalde onun için. Ha, birinci iş kurarsan sonra onu görürsen. Elbette. Aydındır. Teşekkür ederim. Buyurun.